Xalq artisti, tanınmış aktyor Ənvər Həsənov həyatının ən dəhşətli hadisəsindən danışıb. Yeniçağa çıxan verən aktyor, avtomobil qəzasında faciəvi şəkildə dünyasını dəyişən hər yoldaşını xatırlayaraq qəhərlənib. Hər dəfə o filmə baxanda istər-istəməz ürəyim ağrıyır və ağrımalıdır. Ona görə ki, o film çəkiləndə mənim əhatəmdə o qədər gözəl insanlar vardı ki, çox təəssüflər olsun ki, onlar bizim yanımızda deyil. Yoldaşımı itirən vaxt bu mənim yanımda olan hadisə idi. Qəzaya düşdüm, o maşında keçindi. O ölümdən çox qorxurdu. Həmişə deyirdi, ölümdən qorxuram. Səndən ayrı qalmaq istəmirəm. Həyat elə gətirdi ki, o vəfat etdi, deyə bildirib.